Rusiya sülh məramlılarının Qarabağdakı fəaliyyətlərində növbəti dəfə məqsədi aşan fikirlər səsləndirilib. Bu dəfə sülh məramlıların tərkibinə daxil olan hərbi qulluqçulardan biri yeni ilə bağlı tost deyərkən ermənilərə səslənib. Laçında xidmətinə davam etdirən Rusiyalı hərbi, müharibə edən qəzəbli tərəflər sülh məramlıların hərəkətlərində hər aspekti xüsusi araşdıracaqlar. Məhz buna görə də münaqişə tərəfləri arasında dayanmağa qərar verən barışıq tərəfi üçün obyektiv mövqe və eytimad vacib məhfumdur. Rusiya sülh məramlılarının Dağlıq Qarabağ zülətləri arası digər razılaşmalara, həm də missiyalarına xəyanət edirlər. Əgər bu, əskərin öz şəxsi təşəbbüsü ilə olursa, mütləq öz komandanlığı tərəfindən cəzalandırılmalı, kontingentin tərkibindən uzaqlaşdırılmalıdır. Əks halda Azərbaycan ictimaiyyəti arasında sülh məramlılara qarşı yaranmış şübhələr daha da genişlənəcək və bu missiya öz əhəmiyyətini itirəcək.